Birçok icra başsı oğul. Ben onların adlarını çiçiş padişahlar koymuşam. Çiçiş padişahlar. Hiç kes saymırlar. Böyle adamlar var. Hiçbir adam kabul edemifler. Evet, kabul edemifler. Ben sana açık derim. Bundan kabak, o da benim dostum, yakın adam dostum idi, yakın dendi dostum idi. Ben onun yüzüne dedim ki sen bu Gedebe'ye gelmişsen bir tane inanırsın adam kabul edemedi. Neçe yıl orada icra varsa o, kabul edemir hiç kes. Ama bu adam bütün yasta, hetoyda, her yerde. O dediğiniz hansıdır evvelki icra başçısı? Evvelki adı yadımdan çıktı. Ramiz idi desin adım. O kabul edemedi diyorsun. Edemirdi işte. Bizim dostuydu. Milisan çağırırdı ben. Ben derdim ki buraları temizlet. Gedebek bir gün dolmalıydı. Ne, deyirdim, edirdiler. Ama bir adamın insanı, bu insana göre sen burada oturursan. İcra başçıları senin olduğun yerdeki bütün insanların hamsının her şeyine cevaptı sensen. Sen hele başa düşmüşsen vazifeni. Sen insanları kabul edemeyenedir. Sen insanların evlerine gitmelisin. Sen onların haline soruşmalısın. Yaslarına gitmelisin. Sen şehit ailesini kabul edemirsen, yoturursan orada. Sen ne oturuyorsun? Senin rüşvet yığmanın mı için oturup orada? Niye özünü öldürttüler onlar, gülle kabağını verdiler onlar? Sana göre mi? Acıra başçısı. Abezi cıra başçıları. Çoklarını gördük. Yığdı. Pul sonra da türmeye gitti. Bunlar olmasın. Yazıksınız. Puldan ötürü ölümün ayabiyat. Bak millet ne de bunlar. Reşmen bilirsiniz bu Aksafan icra başçısı hepsi de rahmete gitti. Bu ölüm bunlara ders olmuyor mu sizce? Bunlar bir netice çıkartmıyorlar mı bundan? Git onlara sor biz de onu. Dene cahicine başçı. Sana gör ki olmadı mı? Gene rüşvet alırsan, gene sen de tutulacaksan değil mi? Cemaate göre sen oraya cahicine başçı olay. Bir o şehit ailesine gitmek gör nece dolanır. Git bir istekan çayını iç. Hiç kömek dilemesen bir dilin var, ağzın var. Gelmişim. Ne olur ki kömek elinde? Bu halk sen Ermeni değil mi bu? Git. Belki sen Ermenisin. Cahicine başçıları, bazıları. Kim şehit ailelerine, bizim gazilerimize, gazi ailelerine kömek göstermişse o bizden değil. Onu bilsinler, ben buradan ilan edeyim. Birincisi kahiş edeyim, tavakkül edeyim, bu millet hamsı bizimdir. Ne kadar insan bir meden var, cırılsın ile o meden. Ne kadar yersen, taş mı, kızıl mı yersen, Allah beni yıksın. Bu pullardan bu kasıflara da verin. Onlara da bir şerait yaradın. Bir korkma dediğine yanında ol. Ne olar ki? Siz kimsiniz ahı? Siz bezirgansınız beyim. Sizin hakkınız nedir? Siz bir özünüzü güzgüde de çok büyük görürsünüz. Aziz icra başçıları. Ben size çok büyük hürmetim var. Çok iş görenler de var. Yakşı icra başçılar da var. Ama bazılar da var ha. Patçak kim yapar? Onlara balaca patçaklar deyirəm, ey bu. Elə düz deyirsiniz Rəşim əlim. Elə o balaca patçaklardan biri de deyirsən Cəllabadın yeni təyin olunan icra başçısı Rəşim əlim. Yəqin bu izlədiyiniz bir kar bundan öncə Prezident Şəmkirə Cəllabada yeni icra başçısı təyin edilir. Ancaq heç bir ay, iki ay keçməmiş həmin Cəllabadın sakinləri icra hakimiyyətinin qarşısında itiraza toplaşmışdılar. Deyir bizi qəbul eləmir, dinləmir bizi, problemləri eşitmək istəmir. Bu yaxınlarda da bir 3-4 gün olar. Cəllabadın bir sakin üsyan eləyir ki, bu Kərəm Həsənovun təyin elədiyi bu başçını bura seçmişsiniz, təyin eləmişsiniz, ancaq heç bir faydası yoxdur. Yəni bu cür hər yerdə demək olar bu eyni vəziyyətdir. Bu kadr seçimi niyə düzgün etmirlər? O kadr seçimi xaloğlu hesabından, dayoğlu, bibaoğlu, qovumumdur, bacanağımdır, nə bilim, qudayıq. Bu üsulla gedən, uzaq gedənməz o. Ben bilmirəm Kerem Həsənovun qovumudur nədir. Öcrə başçı sonra gəlibsə onu qəbul eləməlidir. Eləmirsə elə şey də olur ki, qəsdən elirlər. Yaxşıları pisdən silmək üçün əl altından onu çıxardılan icra başçı oradakı adamlarına deyir, fit deyir. Belə şeylər də var ha. Siz də fitə getməyin. Çox şeylər. Yox, biz sosial şəbəkədə eşitdiyimizi deyir. Mətbuata sosial şəbəkəyə eşitdiyimizi. Yox, elə deyin ki, həqiqət ortalığa çıxsın. Bəzən bir sənə icra başçısı olub orada neçə adamları var, onlara deyir, davay,
üsyana çıxın, belə eləyin. Bilirsən nətərdir. Bu gələni pisləmək üçün eləyirlər çoxu. Bəlkə bir yaxşı adamdır. Gələn çıxsın bu reaksiyalara bir cavab versin ki, mənim gördüyüm iş budur. 2 ayda bu qədər adam qəbul eləmişəm, bu qədər problem həll etmişəm. Cəmiyyət və ictimaiyyət də görsün ki, bu adam bu işi görür. Harada versin onu? Sən geyim, mətbuatda? Mətbuat, sən yoxsan o, git mikrofonumu tut, deyilən cavab ver. Niyə qəbul eləmişsən bu insanlar? Dəfələrlə bu mövzuyu qaldırırıq. Sizdən öncə də... Qaldırmaq yox, get orada yanında. Bax, bunu dedinmi? Mən də yalan deyə bilərəm. Mən dünyanı çox görmüşəm oğul. O köyünə çıxanlar, bu təzə gələnləri pisləmək üçün əl altından qururlar ki, hə, bu gəlir, hə, bunu da pisləsinlər, dağız, yox eləsinlər. Belə şeylər də var, akurat. Ola bilər. Bəli, ola bilər. Bəli. Buradan oraya mən yalanla deyim ki, sən o pisdir. Adamı qəbul eləmirsə, pisdir. Sən o insanlara görə orada hakim etsən. Elə səni qoydular, olmaz, balaca patşa döysən, insanları qəbul edin. İnsanların dərdinə şərik olun.